Salam değerli izleyicilerimiz. Biz sizi bugün hal-hazırda Rızovna qəsəbəsi Musa Nağıyev küçəsində 27 sotun içərisində möhtəşəm bir villanın təqdimatına gəlmişik. Villamız çox bağlı, bağatlı, böyük bir villadır. Həyətində demək olar ki, çox sayda istənilən qədər növbə növ meyvə ağaclarından zəngindir. Bu bağın hal-hazırda təqdimatına gəlmişik. Bu bağla hal-hazırda həyəti ilə siz tanış olun. Bağ haqqında bir daha ev haqqında, evin içərisində sizə məlumat veriləcək. Buyurun, bağın həyəti ilə, villamızın həyəti ilə tanış olun. Gördüyünüz bu hissədə sauna, istirahat otağı və iki sanuzel yerləşir. Evimiz dört tərəfdən kamera nəzarətindədir və mühafizə polisi tərəfindən qorunur. Evimizin qarşısında kababxana və yay mətbəxi yerləşir. Evimizin arxa tərəfdə giriş qapısı var və birbaşa buradan da maşın girib bu üstün tavlarının altında saxlamağa yeri var. Onun əlavə olaraq orada əl damı və generatoru yerləşir. Biz hal-hazırda evin dəhlizindəyik. Evimizin yay mətbəxindən və çöl girişdən də girişi var. Evimiz 27 sotun içərisində 2 mərtəbəli 452 kvadratdan ibarətdir. Bundan əlavə olaraq 5 otaq, 3 sanuzel, mətbəx
60 kvadratlı ana otağında təhsis oldu. İndi hal-hazırda siz buyurun, mətbəximizlə tanış olun. Mətbəximizdə görürsünüz, hal-hazırda bütün kamera sistemləri mətbəxdə yerləşir. Buyurun, siz ona otağına tanış olun. Bundan əlavə olaraq, birinci mərtəbəmizdə ümumi sanuzel və yataq otağı var. Ona otağına tanış olandan sonra onların da sizi tanış edir. Biz hal-hazırda evimizin ikinci mərtəbəsindəyik. İkinci mərtəbədə 3 yataq, 2 sanuzel, 1 iş otağı və 2 eyvanımız yerləşir. İş otağımız gördüyünüz bu hissədə yerləşir. Sadəcə olaraq şəxsi əşyalar olduğundan qərar biz iş otağının içərisini çəkib sizə göstərməyik. Buna görə üzr istəyirəm. Buradan isə evimizin qarşısına birbaşa açılan böyük bir eyvan var. Buyurun keçin eyvana. Sizdə burada hal-hazırda eyvanınızda birbaşa ev haqqında ümumi olaraq məlumat və qiyməti haqqında da sizə məlumat verəcəm. Evimiz 27 sotun içərisində 2 mərtəbəli 452 kvadratdan ibarətdir. Evimiz gördüyünüz çox böyük bir bağ-bağçaya malikdir. Evimizin bütün sənədləri hamısı qaydasında qupçadır. Qiyməti 480 min manatla start olaraq bazara çıxarılır. Bu qiymət start olaraqdır və real müştərilərə endirim olunacaq. İzlədiyiniz üçün təşəkkür edirik. Kanala abunə olub, videoları bəyənib paylaşmağı unutmayın.